Yerevanda baş nazir Nikol Paşinyanın istifasını tələb edənlərin etirazı səngimir. Keçirilən mitingdə Laçında qanunsuz məskunlaşanlardan birinin Elli Tatasyan jurnalistlərə etiraz barədə danışıb. O bildirib ki, hakimiyyətdən tələb edirlər ki, Laçının statusu ilə bağlı onlara dəqiq cavab verilsin. Əgər Laçın ermənilərin deyilsə, onda Qarabağın qalan hissəsi bugün mövcud olanlardan daha ciddi problemlərlə üzləşir. Laçın ermənilərin isə niyə bu rəsmi səsləndirilmir? Əgər bu Qarabağ ərazisidirsə, o zaman təhlükəsizlik təmin olunmalı. Sakinlərin evlərinə qayıtmaları üçün infrastruktur işləməlidir. Noyabrın 30-da saat 18:21-də Laçından çıxdım. Belə təəssürat yaranırdı ki, orada ümumiyyətlə ermənilər qalmayacaq. İnsanlara o qədər qeyri-müəyyən cavablar verdilər ki, insanlar gedərkən pəncərələrini, qapılarını, hətta yaxınlıqdakı kəndlərin qaz borularını, elektrik dirəklərini belə söktülər. Düşmən solda və sağda 2 kilometr məsafədə yaşayırsa və neytral bir bölgə belə yoxdursa, orada yaşamaq təhlükəlidir. Absurd danışan erməni qadının deyəsən dünyada baş verənlərdən xəbəri yoxdur. Yaxud Ermənistan hökuməti daxili böhranı yatırtmaq üçün vətəndaşlarına boş vədlər verir. Müharibə bitsə də, Qarabağ əsl sahibinə qayıtsa da, görünür ermənilər hələ də reallığı görmür və ya görmək istəmir. Xəyallarla yaşamağı üstün tutulur.